Bismillahir Rahmanir Rahim. Mərhəmətli və bağışlayan Allahın adı ilə. Bu gün biz yenə yəni İmam Hüseyn əs-səmmun inqilabının şəhidlərindən biri barəsində bəhs edəcəyik. Bu gün bəhs edəcəyimiz şəhid Əmmari ibn Səxləb əzdidir. Bəzi tarixçilər onun adını Ümarə kimi də qeyd edirlər, atasının adını isə Səxləd kimi qeyd edirlər. Amma mötəbər tarixlərdə onun adı Əmmari ibn Səxləb kimi qeyd olunmuşdur. Əmmari ibn Səxləb ə məşhur Əzd qəbiləsindən idi. Əzd əzdilər tarixdə məşhur bir qəbilədir ki, ə, qeyd eləyək ki, onlar əvvəl Yəmən və Hicazda yaşasılırdı, sonradan əksər hissəsi Kufəyə köçmüş və burada məskunlaşmışdılar. Əmmarə ə, elə o Əzd qəbiləsindən ə, idi ki, Kufədə məskunlaşmışdı və Kufədə Əhləbeytin tərəfdarlarından idi. Bəzi tarixçilər qeyd edirlər ki, Əmmarə Həzrət Əlli Samın səhabələri nə olub və ə, onun döyüşlərində iştirak eləyib. Amma ə, biz onun yaşına baxırıq, görürük ki, 30 yaşı var idi. Şəhid olarkən 30 yaşlı bir gəncin 50 Samın döyüşlərində iştirak eləməsi mümkün deyil. Bu tarix baxımından da, əql baxımından da mümkün deyil. Həmişə nəgər o döyüşlərdə iştirak eləmişdisə, hansı şücaətləri göstərmişdi? Bu da tarixdə qeyd olunmuyor. Beləliklə burdan belə anlaşılır ki, uşaqlıqdan baxmayaraq ki, Əhlibeytə məhəbbəti var idi, onun tərəfdarı idi, amma o Hədisəlilə səhabələrindən olmamışdır. Əmmarəni ə, xarakterizə eləyərkən onun xüsusiyyətlərindən bəhs eləsək, tarixlər qeyd edir ki, uran sevər bir gənc idi. Səbirli idi, eyni zamanda saf niyyətli, dərrakəli, cəsarətli, ixlaslı, səmimi, sadiq, yalan danışmayan, dürüst bir insan və Əhləbeytə məhəbbət bəsləyən bir şəxs idi. O İmam Hüseynə (s.a.) məktub yazanlardan və onu Kufəyə dəvət edənlərdən idi. Çox igid bir ə, tərəfdarı idi. Belə ki, Müslimün Əqil Kufəyə gələrkən Müslümü də müdafiə eləyir, başlayır beyə toplamağa və İmam Hüseyn əsəminin inqilabında çox ə, xidmətləri olan şəhidlərdən ə, biri olmağa layiq olur. Əmmarə Müslim meydanda tək qalandan sonra tutulub İbn Ziyad tərəfindən ə, şəhid ediləndən sonra ə, getsə də Məhəmməd ibn Əş-Əs tərəfindən ə, tutulur və İbn Ziyada ə, təhvil verilir. Ə, əvvəl həbsə salınır ki İbn Ziyad onun barəsində hökm versin. Onunla bərabər Əbdülə'ala İbn Yəzid, Əsbəğ İbn Nubatə, Haris İbn Avər Həmdani də tutulmuşdu. Biz Əbdülə'ala barəsində növbəti ə, bəhslərimizdə qeyd ediləcək ki, o da inqilabın şəhidlərindən idi. Əsbəğ İbn Nubatə, Haris İbn Avər Həmdani isə ə, bir növlə nə o zindandan, muxtar da həmçinin tutulmuşdu. O zindandan çıxmaq bacarırlar və hətta bir neçə ildən sonra dünyalarını dəyişirlər, amma Əbdüləala və Əmmarə inqilabın şəhidlərinə çevrilir. İbn Ziyadın qarşısına çıxarılan Əmmarəyə ə, özdə əl-ayağı zəncirli halda çıxarılır. İbn Ziyad soruşur ki, sən hansı qəbilədənsən? Deyir ki, qəzəbli və sərt halda İbn Ziyad da deyir ki, azd qəbiləsindən. Əz qəbiləsi də çox şücaətli və mübariz bir qəbilə idi. Eee ib Ubeydullah ibn Ziyad deyirlər ki, buna başqa bir sual, başqa bir söz demir. Deyir ki, bunu aparırsız, görür o ona qarşı sərt və aqressiv cavab verdidir. Bunu aparırsız, öz qəbiləsinin gözünün qabağında başını bədənindən ayırırsız. Bu da bir növ o qəbiləyə gözdağı vermək idi ki, yəni əgər siz də İmam Hüseynin müdafiə eləsəz, sizi də bu ağqibət gözləyir. Əmmarı ibn Səxläbi ə e, aparırlar e, öz qəbiləsinin e, qarşısında başını bədənindən ayırırlar və e, o Kərbəlada şəhid olmasa da İmam Hüseyn əs-səmmun inqilabının e, şəhidləri arasında öz adını da yazdırır. Təəssüflər olsun ki, e, ziyarətnamələrdə, yəni müqəddəs e, nahiyə ziyarətnaməsində və Rəcəbiyyə ziyətnaməsində onun adı qeyd olunmayıb. Amma çox maraqlı faktlardan biri budur ki, Əbu Beydullah ibn Ziyad bilirsiniz ki, Müslim ibn Əqil və Hani ibn Ürvənin başını kəsdirəndən sonra onu Yezidə göndərir. Hədiyyə ünvanında Əmmarə ibn Səxləbin də başını o iki nəfərin yanında, yəni Müslim və Hani ilə birlikdə göndərir Yezidin sarayına. Deməli 3 baş e, Yezidə göndərilmişdi. O şəhidlərdən biri də Əmmar ibn Səxləbi idi. Öz şücaəti, öz ikhlası, Əhləbeyt yolunda fədakarlığı ilə seçilən Əmmar ibn Səxləbin də bu gün məzarı yoxdur. Təəssüflər olsun ki, amma ruhu İmam Sənə Əsəm'in qonağıdır və biz Allahdan arzulayırıq və diləyirik ki, bizi də İmam Sənə Əsəm və onun tərəfdarlarından qərar versin və e, nə qədər ki ömrümüz var, İmam Seyyid Əsəm və onun tərəfdarları e, əxlaqında onlardan dərs almağa bacaranlardan eləsin. Vəs salamun aleykum və rahmetullah və bərəkət.